Tərtər rayonunda bu ilin məhsulu üçün əkilmiş taxıl, arpa, yem və yonca bitkilərinin suvarılması aparılıb. Taxılın biçini isə yekunlaşıb. Hazırda əkin sahələrinin suvarma sülh təminatının yaxşılaşdırılması üçün bir sıra işlər görülür. Tərtər rayonunda 3450 hektar sahədə pambıq əkilib. Pambığın suvarılması plana uyğun olaraq yerinə yetirilir. Su qovşan su anbarından gələn su vasitəsilə rayonda suvarma prosesi davam etdirilir. Olduğumuz sahə 40 hektarda əkilmiş pambıq sahəsidir. Gördüyünüz kimi vegetasiya suvarması aparılır. Gördüyünüz kimi su da su qovşandan gələn sudur ki, bu da pambığın su Tərtər rayonu ərazisində əkilmiş bitkilərin tamamı su qovşandan gələn su ilə suvarılır. Bu da bizim idarənin subarsan quyularını dayandırmışıq, enerjiyə qənaətində gətirib çıxardır. Tərtər Suvarma Sistemləri İdarəsi tərəfindən su itkisinin qarşısını alınması üçün torpaq məcralı kanalların lildən və kol kostan təmizlənməsi işləri də hazırda davam etdirilir. Cari ildə 2,2 kilometr uzunluqda kanalın beton üzüyə alınması planlaşdırılır. Bundan başqa idarənin balansında olan 4 ədəd subarteziyan quyusunun təmir bərpasına start veriləcək. İdarənin balansında 626,8 kilometr təsərrüfatlar arası və təsərrüfatlar daxili torpaq məcralı kanallar vardır. Cari ilin 6 ay ərzində kanallarda 129 min kubmetr lildən və çörkəsindən təmizləmə işləri aparılmışdır. Hal-hazırda o işlər də davam edir. Gördüyünüz kimi axların sulardan, axların lildən təmizləməsi işləri aparılır ki, həmin sahələrə suyun vaxtı-vaxtına çatdırılması təmin olunsun. Qeyd edək ki, Tərtər Suvarma Sistemləri İdarəsi rayon ərazisində 29.133 hektar əkin sahəsinə xidmət edir.